Elin sözünde kaynar müzakere. Elle çöreğe vuranda ele bir içinden hemir çıkardırdı. Yaxşı iyi gelir. Bitki yağının iyisi gelirdi. Fərqli fikirler. Hiçbir paketlenmiş çörekten istifadə etmirəm. Tüm sehlerin de üstüne atabilmeli. Tokuşan məqamlar. 1 kilogramı 30 qəpik olan duz var. Bir de 11 manat olan duz var. Biz yediğimiz qidaların doğrudan da tərkibini bilmirik. Mayın 4-də saat 15:00-da. Mən oradakı şəraiti gördüm, həqiqətən qorxdum. Sponsorlar Halal Nemət Min Bərəkət və The Times Xaricdə Təhsil.